Hazırda şəhər mərkəzi ilə yanaşı 2 qəsəbə və 30 kəndi mavi yanacaqla tam təmin edən Astara qaz istismar sahəsi 14500 abonentə xidmət göstərir. Rayonun mavi yanacaqla təchizatını daha da yaxşılaşdırmaq məqsədi ilə təkcə bu ilin 9 ayı ərzində 374 ev qazlaşdırılıb. 26 qaz tənzimləyici şkaf və xətlər təmir edilib. Yeni siirtmələr quraşdırılıb. Bununla yanaşı yeni yaşayış məntəqələrinin və massivlərin təbii qazla təmin edilməsi məqsədi ilə işlər həyata keçirilib. İlin sonuna Telman, Züngülər, Şuşağarcı kəndlərinin qazlaşdırılması nəzərdə tutulmuşdur. Tam qazlaşdırılması nəzərdə tutulmuşdur. Təngərit kəndində 80, Pensər kəndində 54, Kakalıs kəndində 35, Balaca Şağarcı'nda 19 evin qazlaşdırma həyata keçirilmişdir. Qaz təchizatı sahəsində görülən işlərlə yanaşı, qış aylarında baş verə biləcək xoşagəlməz halların və bədbəxt hadisələrin yaşanmaması üçün də Astara qaz istismar sahəsi tərəfindən yaşayış binalarına və fərdi evlərə baxış keçirilərək profilaktik tədbirlər görülüb və maarifləndirmə işi aparılıb. Aytən Sakit qızı Məhəmməd Rzayev, İmran İqbaloğlu, Astara.